Bir sıra tədqiqatlar yuxu və maqneziyum qəbulu arasında əlaqə olduğunu göstərib. Yuxu üçün maqneziyumun optimal dozası yaşla və əsas tibbi şərtlərdə daxil olmaqla bir neçə faktordan asılıdır. Alimlər qadınlar üçün gündə 310-360 mg, kişilər üçün 400-420 mg maqneziyum tövsiyə edir. Kliniki araşdırmalar 8 həftə ərzində gündəlik 500 mg maqneziyum qəbulunun yaşlılarda yuxu müddətini artırdığını və yuxusuzluğa əlac olduğunu göstərib. Maqneziyum D vitamininin mənimsənilməsində də mühüm rol oynayır. Bu elementlə zəngin qida mənbələrinə ispanaq, avokado, kakao, xüsusilə də tün şokolad daxildir. Fıstıq, günəbaxan tumu, badam, qoz fındıq və balqabaq toxumunda da maqneziyum yüksəkdir. Balıq və dəniz məhsulları da pəhriz maqneziyumun zəngin qaynaqlarıdır. Onun çatışmazlığı bir çox xəstəliklərə səbəb olur. Ona görə də mütəxəssislər bədəndə maqneziyumun stabil olmağına daimi diqqət etməyi tövsiyə edir.